yolda gördük hamı kimişir. Bizim ürəyimiz çəkdi, burada əyləşdik. Gözəl ki. Kimdik? Yorğunluğumuzu da biraz attık. Yox mu Elmar? İndi gidək maşına minək. Yolumuza devam. Mistiya doğru. Это Кавказ! Geldi indi. Misiya yolunda kemping eləməyə. İndi gələcək hələ bir şey. Ballı su sanırım. Wow. Metinde. Kafsinco. Bomba şey. İyileşti, rahatlaştık. Bu da akşam yemeğimiz. Bu ballı sumuzdu. Salat, yumurta və kürək. İndi biz və kemin yerində qaldıq. Qutqalı isbər müşkuları sərdik. Hamız bağlar uzaldı qatılacaq. Ama bir pis xəbər odur ki, dördümüz də birdən qrip olmuş. Mən qısa dərman düzəltdim. Am çəksən məni belə. Sağınız xeyir. Çəkəcəm bura, çəkəcəm. Daldan nədir? Yuxudan tez oyandıq. Libəzdən zat raket elib aşağı düşəcək. Suan uç xovası tiyə. Xo, suan uç isə, o pro didi suan uç isə. Zoma, xo. Bu da zavtakımız. Meğruli xaçapuri. Yumurta, salat da gəlir, çay. Və təbiyyətimiz. Amara me pisa madalita da
O əl dəymədən deyirəm, budur bax. Abi toptan baksana ona bak orada. Ona baksana. Yaksana ne hep dur. Şuna da bir dur. Her taş her imtihanı ne? Buradan çık deyirəm ayrı. Heçinə deyirəm. Duyman mı diyersidir? Niyə qaçışdınız, hə? Çəkəmədim də. Nəsə səs gəldi, hansı qorxdu, qaçışdı. Təmizləsənə. Balinsadayıq, həkim böyrüsdə qalıb. Qalın iləsi qalqıb. Heç kim yoxdur bizdən başqa. Yaxşı olacaq, birədən çıxarıq. Qaldığımız yerdən davam eləyirik. Həkim əyaqsı qalıqdı, gördüyünüz kimi çox yaxşıdır. Evet arkadaşlar, şu anda hosteldəyiz. Doktor abi, nə ayrıq görə? Doktorumuz hastalandı və bizim oda arkadaşlarımız. Çoban sığar arkadaşlarımız, elma. O da arkadaşlar. Duaq olmadığına görə əlində doğulursa bunu. Yəni vəziyyətdən çıxmağa çalışırıq. Makaron. Yaxcadı, burad, bəcəxə yemişəm məndə. Yumurta. Makaron. Sulguni. Şotispuri. Pomidor. Limon var. Bir də soğan var. Bir də çay var. Başqa bizə nə lazım? Sabah da gedərik Svan mətbəxinə. Sabah Svan mətbəxində adına baxarıq. Kubdari dedikləri yemək. Sonra nə var idi Kubdari-dən başqa? Elarci. Elarci. İçəridə... Mənim adına da qurban. Nasıl bu yeməliydi? Şişirdim ki. Bu adı yox. Bu adı bu. Exclusive o. Ne adı bu? İçəridə gözəl caz. Gözəl iyi. Üfünətdi, iyi var ki. Vəziyyət iyi temasında. Where are you from? Germany? And you? Georgia. Hi. Which city? Hi, how are you? I'm fine. We are here to Düsseldorf.
Düsseldorf. Düsseldorf. I was in Berlin. Ah, yeah. Oh. This is on the other side. Last year. Last year? Yes. Cool. My brother lives in Berlin. Okay. Your brother lives in Berlin? Oh, okay. Yeah. You visited him last year? Last year, I was in Berlin. Senin birinde mi? Sanki o. Is he studying in Berlin or? No, no, just... living then? 2 weeks. Ah. Just for travel. Ah, yeah. Günü kurban Almanya'da şöylece. Start kurban. I try, Polizei, 3, 4, Offizier, 5, 6, auf Hex, 7, 8, gute Nacht, 9 und 10, auf Wiedersehen. Bu öyü tuttuk. Sağ olsun Fuat. Balintis'e düşenden sonra ekimle tanış olduk. Öyü bize 50 lira verdi. 2 kravat. Kendisi balimi çok yerden. Ekonomiya. Obis kravatı. Obis'e tabi götürmedi diye. Mənim dostlarım Elmar, Fuat, Qurban çox müjikdilər. Məni bagaja otuzdurdular. Özəldi qızlarına gedirlər. Həkim, bu nə adalət həkim? Ha? Elin qızını qabaqda oturtdurursan, mən bagajına gedirəm. Ha? Esen Sabar Toba. Bəli, tanıyın Fuat Mansurovu, Qurban Zamanovu, bir de Elmar Xəlilovu. Aha, sözda, mal qulasan da yox. Deyirik, haradasa da 1 kilometr, 1 kilometr yarım şey yol gəlmişik. Aşıqda soruşmuşduq, hər 5 kilometr bundan qabaq, 3 kilometr dedilər. Yenə var, bulağa çatmağımıza hələ gedirik. Şükür, buradan bir şey düşəyik aşağı. Gidirik. Bu da öyle atmitkalar var. Gidirilerek yolu düz gidirik. Her 100 metreden bir böyle atmitkalar, kollar. Tabi yolumuza lazım ayak diye. Burada da İngiliz ayakır. Orada aşağıda yolumuz da gən uzaqdır. Ufa dağı. Çox güzel görüntüsü var buradan. Hayır, su yoxdur. Yoruldum, çok yoruldum. Çok çetin dağa tırmanmak. Belki de benim sesimi eşitir mi? Çaktık. Buz kimi sulu. Ellerim dondu.